Azərbaycan və Ermənistanın xarici işlər nazirləri arasında görüş bugün də Qazaxıstanın Almatı şəhərində davam etdiriləcək. Əldə edilən razılaşmalara uyğun olaraq Ceyhun Bayramov və Ararat Mirzoyan arasında danışıqlar aparılacaq. İki ölkə arasında sülhün və dövlətlərarası münasibətlərin təsis edilməsi haqqında iki tərəfli saziş layihəsi müzakirə olunacaq. Qeyd edək ki, nazirlər arasında danışıqlar ötən gün başlayıb, ilk raundda müzakirələr 4 saat çəkib.